Tənziliklə Almustafa Quran TV kanalına təşəkkür edirəm. Bu gözəl, olduqca önəmli, konuda və önəmli bir zamanda belə bir vebinar təşkil etdiyi üçün və çox dəyərli eə konuşmacıları da burdan salamlayıram. İstifadə etdik söhbətlərindən çox dəyərli və yerində olan sözlər söylədilər. İzləyiciləri də salamlayıram. Bildiyimiz kimi artıqdan da yenə də bu sene biz müsəlmanlar çəndə e, bizi savunma məcburiyyətində qaldıq. Bu səfər Quranı çərimlə, e, Quranı çərmə olan həqaret və sayğısızlıkla üzbə-üz gəldik. Maalesef bayaq Mahmud Hoca da söylədiyi kimi bəzan Quranı təhrəmə, həm həqaret, həm də lazımi sayğını almama bəzən müsəlmanlar tərəfindən də olmuş tarix boyuca. Quranı çərmə mən deyərdim ki Sayğısızlığın neçə növü var? Kaç türü var? Həm zahiri formada, Quran-ı Kərim'in ciltinə, kağızına olan sayğısızlıq var. Onu yıqırlar. Ona sayğısızlık edirlər bu cinlər. Aynı zamanda məzmun və məqsədinə Quran-ı Kərim'in sayğısızlığı olub. Belə ki, Quran-ı Kərim məzmun və məqsədinə olan sayğısızlıq budur ki, Allah tərəfindən bu endirilən bu kitab müsəlmanlar tərəfindən yetərincə oxunmur, dinlənilmir, üzərində düşünülmür, əməl edilmir. Bu haqda da peyğəmbərimizin işarəti var ki, buyurur: "Və qəliyədə sələ ya Rabbi innigamətte xazu hazəl Quran məhcura ki, ey mənim Rəbbim, təsərrüsün ki, mənim gövbəm bu Quranı tərk etdilər, məhcir qoydılar, uza oldular." İkinci türlü sayğısızlıq, düşüncə və təfsirə olan sayğısızlıqdır. Bu da e, bayaq Qadira Karasoca söylədiyi kimi 1988-ci sənədə o ingilis əsilli yazar, ingilis yazarı, Çerzi də Hind əsilli idi. Və şeytan ayələri də elə bir şeylər yazdı və Quran-ı Kərim'i bu cür təhrif etməyə, bu cür insanları aşağılamağa çalışdı. Amma təsvir olsun ki, müsəlmanlar tərəfindən də bəzən təsirlərində eee yanlışlıqlar olur, sayğısızlıqlar olur. Quran-ı Kərimdə hijab yoxdur, Quran-ı Kərimdə o yoxdur, bu yoxdur deyə hətta bəzən Azərbaycanda bir nəfər durdu, dedi ki, Quran-Kərim müqəddəs bir kitab deyil. Bu cürdə bəzən sayğısızlıqlar olmaqdadır müsəlmanlar tərəfindən. Və dördüncü sayğısızlıq da təsəvvürə olsun cin Quranın canına və ruhuna, onun ustadına, onun öyrətməyinə olan sayğısızlıqdır. Bu da tarix boyu bununla şahid olduq. Peyğəmbər Əhli Beytinə birhalda Quran-ı Kərim sakit şəkildə insanların hidayəti üçün idi, amma onlar canlı insanları tədait edidilər. Quran Quran-ı Kərim'in natiqi idilər, canlı yaşayan idilər, örneyi idilər. Quran yol idisə, Əhləbeyt il göstərən, Quran qanun idi, Əhləbeyt qanununu icra edən. Maalesef buna qarşıda bir bu e, canlardan qeydidilər. Bu da bir başqa bir türlü e, sayğısızlıq, başqa bir türlü e, hərəmsizlik oldu. Ancaq bizim bu günkü panomuz birincidir. Quran-ı Kərimə bu günlərin batı Batı ölkələrində olan sayğısızdı, Quran çarəmin yaqmalar və ya peyğəmbərimizə olan karikatür və ya başqa bir yollarla olan hörmətsizliklər, sayğısızlıqlar. Buna da diqqət edəndə görürük ki, bu ə, orta çağıya ən çox ə, zaman baxımından orta çağda və orta əsrlərdə daha çox buna rast gəlmək olur və son 20 illiklərdə demə oldu ki, bu daha yayğın bir hal alıbdı. Sanki bunun arxasında bir siyasi bir proyə dayanır. 1948-ci ildə 1500 arasında ə, yadda qalan bu dişə Valensiya və Toledo-da İcranı, Qurançıranın Quran araxtanəsəsini yaxdılar. Ondan sonra diqqət eləsəz 2004-cü ildə Van Cock Theodor tərəfindən, şey Hollandiyalı bir film yazar tərəfindən bir saygısız oldu, oldu İslam'a bir filmde seçildi. sonra 2005. yılında dikkat etsek her 2004'ten başlamış her sene biz bunu saygısızlıkla, hakaretle rastlaşırız. Kurt Wescard adında bir Danimarkalı bir şahıs o Jylland Posten e, neşrinde karikatürlerle peygamberimize ve Kur'an'a hakaret etti. 2006. yılında Jylland ə hansı ki ə, Hollandiya parlamentinin də üzvü idi. Onun tərəfindən belə bir şeylər oldu. Sonra 2010-cu ildə Terry Jones tərəfindən ki, hətta təmaslamışdı, içiminə yaxın Qurani-Kəriminin nüxsəsini yatsın, sayıqlığı essin. Əlbəttə bir çox təftişlərlə qarşılaşdığı zaman tam onu yerinə yetirə bilmədi, amma 2011-ci sənədə yenə də Florida kil kilisçi listasında bu ə, işi yerinə yetirməyə bacardı bu çüstə çühtah, çüstəcə Olan Əməlindən əl çəkmədi. 2015-ci sənədə Şarvebdo çox məşhur bir vəlay oldu. O karikaturayla peyğəmbərimizə, Quran-ı Kərimin belədəki insanlara Allah tərəfindən nazil olan peyğəmbərlərinə qarşı sayğırsızlıq yapıldı və bu da çox dünyaya səs saldı, çoxlu təbşirlərlə, etirazlarla qarşılaşdı, qarşılanıldı və sonda Hətta Redavsiya bir hücum olundu. Deyilənə görə 12 nəfərə qədər insan da öldürüldü və bundan sonra e, namaz kılınan yerlərə, camilərə hücumlar oldu. Orada da yenə Qurani-Kərimi yaqdılar. Bu işlər oldu. 2019-cu sələndə Rasmus Palu da tərəfindən, o Danimarkalı şəxs tərəfindən ki, bir çox ölkələrdə, Avropa ölkələrində bu ələmi həyata keçirmək istədi və bəzilərində də müvəffəq oldu və Qurani-Kərimi yenə yaxtılar. 2020-ci il sənəsində də Almaniyada ətəhsə e, günündə Hamburg İslam mərkəzində də bu işi gördülər, başqa nümunələr də söyləmək olar. Faqat bunu demək istəyirəm ki, son 20 illərdə görünür ki, Quran-ı Kəriməyə qarşı bu həqaret e, daha geniş bir hal alırdı. Bunun arxasında bir e, məqsəd dayandığı da da e, açıq şəkildə, nə şəkildə hiss olunmaqdadır. Hətta bunlarla Batı ölkələrində qanunla da dəstək verdilər. 2017-ci ilində Danimarkada 134 sənə boyunca olan bir cəza qanunu kaldırıldı və bu həqaret hesab olunmadı. İfadəsiz ifadə, ifadə azadlığına daxil oldu. Elə də Alman cəza qanununun 166-cı bəndi dini insanlara həqaret maddəsini götürdülər. Və bunlarla bunlar nəyə nail olmaq istədilər? Nədənləri nədir? Bir aldı ki biz baxıb görürük ki bu gün dünyada eee cinsal zıqlar dediyi LGBT-nin bayrağını, o rəngli bayraqlarını yaldıqları zaman suç hesab olunur. Siyasi şəxslərə bir sayğısızlıq olduğu zaman, insanlara bu suç hesab olunur. Hətta eee korona zamanı Emmanuel Macron-a qarşı ki bir eylemlərinin birində onun şəkillərinin birində onu, onu Hitlerə bənzətmişdilər. Bu böyük bir suç hesab olundu və həmin şəxsi ə cərmədlədilər və məsuliyyətə cəlb edildilər. Bir adı ki, orada bir söyüş yox idi, insan insana bənzədilmişdi hər nərdəsə. Amma hər halda, eee bu zərbə olmasa da, bunu böyük bir sayğısızlıq insana qarşı, bir haqsızlıq hesab etdilər. Və bu günün görürüşi batı dünyasında kiçik bir fiziki zərbə, kiçik bir insanlara ə, olan sayğısızlıq, onların düşüncələrinə Tərs olan bir şeylər, böyük bir cinayət hesab olunur. Bir halda ki, mənəvi müsəlmanlara bayaq söyləndiyi kimi, 2 milyard dəqiqən bir xalığa qarşı onların ə, kutsal bildiyi bir şeye qarşı hərməzsizliyi, həqiqətən müsəlmanlara olan hərməzsizliyi bu isə ə, bir hüquq hesab olunmur. Biz görürük ki, bu neçə sənayə ərzində onlar öncə seyirçi qaldılar, təbii ki, sonra yumşaq təbqi də verdilər bəzən ki ya bunlar ə, balansı qoyurlarmış kimi. Sonra deyirlər fikir azadlığıdır, söz ifadə azadlığıdır. Sonra qanunla dəstək verməyə başladılar və nəhayət polislər də qoruma altına aldılar və bunu ə, hətta şək ə, rəsmi şəkildə nümayiş etdirərlər videosunu dünyaya yayımını yollar. Bunu göstərən ki əlbəttə böyük bir layihə var. Məqsədləri nədir? Onların məqsədləri bir amaçları bundan ibarətdir ki, onlar bilirlər İslam İncihaftda olan bir dindir, beynəlməli bir dindir. Bu cahan şımıl səviyyəyə yetişən bir dinin e, insanlar çərçivəsində hörmətdən salmaq lazımdır. Bunun üçün də onların qutsal kitablarından başlayaq. 2-ci növbədə bilirsiz ki, batı media e, mübarizəsi dövründə yaşayırıq. Mediyanın hərpsi də bu, bu günlərin məalesə batın əlindədir. İctihabiyələri onlar dinəyə sunurlar. Və bunlar bilirlər ki, bu sahədə çox güclüdürlər. Bunun üçün e, çalışırlar ki, ee insanlarda, yəni e, hələ Qurandan xəbər olmayan insanlarda ona qarşı bir qorxu, ona qarşı e, bir belə də nifrət oyatmağa çalışsınlar. Bir halda ki onlar deizm, ateizm, agnostika, spektivizm kimi yanlış düşüncələri bu gün Batı ölkələri e, həmin mediyaları ilə yaymağa çalışırlar. Üçüncü məqsədləri budur ki, müsəlmanları bəzən e, müsəlmanlar ağır bir təbşirlər versin və insan müsəlmanları vəhşi göstərsinlər. İnsana insanlıqdan kənar bir vəhşi bir varlıq kimi göstərsinlər və bununla da İslamofobiyağa rəvas versinlər diyən bu addımı atdılar. Necə ki bunu Fransa da və bəzi ölkələrdə də biz bunun şahidləri oluruq. Və 4-cü e, isə e, bilirik ki, Avropada müsəlmanlar sürətlə artmaqdadır. 744 milyonluq Avropada bu gün 70 milyona keçdiyi söylənir və e, Pew araşdırma Vaşinqton araşdırma mərkəzinin ön görmələrinə görə deyilir ki, 2050-ci ildə müsəlmanlar böyük 3 qat e, şəklində artımı gözlənir. Təbii ki, bunlar da onları narahat edir. Ancaq necə buna qarşı çıxana bilərlər? Bunun çıxış yolu nədir? Mən bunun üçün e, düşünürəm ki, tək qınamalar, bəyanatlar vermək kifayət e, deyil. Əgər bu bir Xristian e, dünyasına aid olmuş olsaydı bu xəkarət, Christian Union, yəni Xristian birləşmələri buna qarşı əməli şəkildə e, bir etirazlar edərdilər. Mən düşünürəm ki, birinci növbədə cəmhuri başkanları və başbakanları səviyyəsində yürüüşlər təşkil olunmalıdır. Bu duruşmalar təşkil olunmalıdır və insanlar bir araya gəlir əməli şəkildə bunu göstərməlidirlər. Necə ki 2015-ci sənədə o, Fransa'da olan hadisədən sonra, Şarl de Eybdoya olan hücumdan sonra bir çox paqtoçuların, eee, dövlət başçanları bir araya toplaşmışdılar. İkinci növbədə şəxslərə sanksiya qoyulmalıdı. Yəni yatırım uyğulamalıdı. Həmin o şəxslər ki, bu işi görüblər, onları bir çox müsəlman ölkələrində olara yatırım qoyulmalı, uyğunlanmalı ki, onların giriş-çıxışlarına qadağa qoyulsun, onlara hər türlü sanksiyalar tətbiq olunsun. 3-cü hissə isə müsamən ölkələrin bircə əməli şəkildə e, münasibətlərin ortaya qoymadılar, İslam e, ölkələri, İslam konfransı təşkilatı, Ərəb dövlətləri liqası və bir çox təşkilatlar. Bunlar e, həmin hansı ölkələrdə ki, bu əməllər olur, hansı ölkələrdə ki, bu həqaret olur, o ölkələrə qarşı siyasi, iqtisadi və ya başqa sahələrdə münasibətlərini ortaya qoymalıdırlar deyə düşünürəm. Və əgər əməli şəkildə bunu bildirərlərsə, bunun nəticəsi ola bilər. 4-cü isə mən düşünürəm ki, bu hal insanlığın mənəvi qatliamı hesab olunmalıdır. Hər kim Qurani yandırarsa, bu sanki insanlığa, müsəlman insanlığına qarşı mənəvi qatliam eləyibdi. Bu kutsal bir şeyə terror adlandırılmalıdır ki, bu insanlar çərçivəsində Bu da ağır bir söz olsun. Necə ki o Şarləbdi hadisəsindən sonra onu Katliyam adlandırdılar. Bəzən düşüm, ən azı zamanda düşüncə Katliyamın kutsal bir kitaba olan Katliyam da insanlara qarşı mənəvi bir Katliyam hesab oluna bilər deyə düşünürəm. Bu belə adlandırılarsa da bunda böyük bir təfric yaratmışlar. Beşinci isə mən e, düşünürəm ki bütün ölçülərdə Çünki bu yavaş yavaş müsəlman ölkələrinə də sirayət ediblər. Ona görə də bütün ölkələrdə Qurana qarşı sayğısızlıq, həqaret qanunla e, açıqca buna qarşı qanunlar çıxmalıdır. Var. Olan qanunlar da daha da şiddətli şəkildə cəzalarla, e, ağır cəzalarla e, səyinəlməlidir ki, necə ki Afqanistanda, Saudi Arabistanda və bir çox müsəlman ölkələrində bildiyim qədər ağır cəzalar vardı. Bu cəzalar daha da artırılmalıdır bir çox müsəlman ölkələrində. söylenenlerdeki insanlar bunun ne kadar kötü olduğunu anlamış olsun. Ama sonunda onu söylemek istedim ki, e, elbette bizim üzerimize düşen bir meseleler bundan ibaret ki biz e, Müslümanlar Kur'an okumalıyız. Bazen ateistler tarafından e, bizden tutulan bir irad budur ki, Müslümanlar bazen diyorlar biz Kur'an'a kurban olalım. E, bilmiyorum, e, hatta Kur'an'a içiyorlar ama bir şeye and ki ondan haberleri yoktu. Yəni heç oxumur, oxumamışlar. Bu da böyük-böyük bizim üçün deyilən bəzən haqlı bir, eee, iraddir. Bəncə biz müsəlmanlar bundan bir dərs çıxartmalıyıq. Qurani-Kərimi tək e, dəfn mərasimlərində yox, həyatımızın bütün sahələrində ondan faydalanmalı, oxumalı, dinləməli və əməl etməliyik. Əgər belə olarsa, əlbəttə ki, bunun özü də əməli bir onlara cavab olacaq. Mən sonda bu sözü də demək istəyirəm ki, bəzən eks təbliğ özü bir təbliğdir. Nə qədər çalışsalar da, ilahi nuru söndürə bilməyəcəklər. Bu bəllidir. Necə ki, Fransanın Figaro qəzetində də yazılmışdı ki, bəs insanlar o hadisələrdən sonra, Qurana olan həqaretlərdən sonra insanlar Quran almağa üstün tutdular və Quranın alış, belə də səviyyəsi daha da artmaqdadır, statistika daha da çoxalmaqdadır. Və sonda Allah təala özü Quran içərinə buyurur: İnna nahnu nazel nazikir və inna lehu lahafizun biz düzdür üzlərimizə düşənləri yapmalıyıq amma onu bilməli içə də oradan da Allah təala Qurani içərimizə nazil edibsə üzü onu qorayacağını söyləyibdir. Allah razı olsun. Evet hocam. Eee biz